You gave me comfort, but falling for you wasn't my mistake. I put you on top, I put you on top, I claim you so proud and openly. And where times were wrong, where times were wrong, I made sure I held you close to me. So call out my name, so call out my name when I kiss you so gently. I want you to stay, I want you to stay. Through you can want me. I say not deep and nothing big, butterfly. I almost can't piece of myself and for your life. Guess I was just another piece up to making your mind to me. And so call out my name when I kiss you so gently. I want you to say, I want you to stay. Through you go want me, go why can't you wait? Go why can't you wait and fall out to want me? So call out my name, so call out my name. Çok sağ olun. Teymur xanımlar və cənablar, Zülfiyə xanım, gəlin başlayaq sizinlə. Teymuru mən çox bəyənirəm. Ben yadımdadır ki, yarışmada mən Teymura düyməni basmışdım. Teymur Röyanı seçti. Onun fərqi heç yoxdur. Məndən başqa hamı hətta düyməni sıxmışdı onu. Düz yadınızda. Onun fərqi yoxdur. Ən əsası Teymur bizim bu layihədədir və bu layihəyə çox yaraşır. Teymurda irsidir. O başqa cürə ola bilməz. Çünki o ürək ki var ki onda. O artıq biz bilirik hardan və kimdən gəlir. Təbrik edirəm sən Teymur. Deyirlər, əlimdən gələni elədim. Bax, sən əlindən gələni Pulumu elədin. kim verəcək? Aferin gəlirdi. Eldar davam edəsinlər. Bax, bu mahnıda Teymurun özüydü. Burada sən öz səsini, tembrini daha yaxşı təqdim eləyə bildin, daha yaxşı göstərə bildin və çox rahat idin. Mən belə düşünürəm. Həqiqətən çox xırda o elementlər ki göstərdin, xırdalıqlara girdin, onlar da öz yerində idi. Səhnədə sən həddindən artıq, həyatda da beləsən, amma səhnədə həddindən artıq təvəzzükarsan. Hardasa bu həyəcanı boğmağa kömək eləmir. Məncə səhnədə növbəti inşallah mərhələlərdə daha sərbəst səni görmək istəyirəm. Murad, sizi desertə saxladım. Çox sağ olun, təşəkkür edirəm. Ay, mən nə deyim, burada 3 simpatiya bir aradadır. Röyəyə olan simpatiyam, Timaya olan simpatiyam və The Weeknd'e olan simpatiyam. İndi mən burada mənfi nə deyə bilərəm? 3 dənə simpatiya bir-birinə calanırsa, tamamilə doğrudur ki... Bəs İlqar Xəyala olan simpatiya. O heç də, o heç. Gəlin alqışlayaq. İlqar bəyə buradan salamlarımızı göndərdik. Tima, bu həqiqətən sənin öz nəğmənin idi, öz mahnın idi. Eldarın fikrini davam etmək istəyirəm və Eldarla razıyam bu mövzuda. Sənin, bilmirəm, bəlkə o daxili mədəniyyətindən dolayı qəribə bir təvazökar duruşun var səhnədən. Mən onu bəyənirəm, Murad. Bu duruşu bəyənirəm. Mən də bəyənirəm. Bəli, nəzərə alsaq ki, arsızlar o qədər çoxdur səhnədə. Amma axı ifası ilə mən istəyirəm. Röyanın duruşuna da bir dənə baxın. Hə.
Ondan da bir-iki kəlmə sonra deyərsiniz o duruşdan. da. İkisi də elə ciddi dayanıb. Röya dərin xəyallara qərq olub. Mən Röyanın vəziyyətini anlayıram. Bir qədər sonra danışacaq. Nə demək istəyirəm? Tima, Eldar düz deyir, biraz bizə iddia göstər də. Sənin oxuduğun yarısını oxumayanlar özünü öldürür. Elə bir iddia paylayır səhnədən. Amma sənin oxuduğun yarısını oxuya bilmirlər. Bir də Tima, ümumiyyətlə yarışda olduğun fərqindəsən də. Bilirsən, burada dost, qardaş, hamıya azarkeşlik eləmək, bu bəlkə də yaxşıdır, bu da sənin yaxşı insan olmağından xəbər verir. Amma mən istəyirəm biraz alışasan da, o kibritik çaxılları, biraz alış, biraz rəqabət hissi olsun səndə. Biraz ustadıva göstərginlə, ustadıva bunu hiss elətdir ki, mən yaxşı oğlanam, yaxşı oxuyanam, bu öz yerində. Amma mən, Röya, mən final üçün gəlmişəm ama bunu, bu enerjini həm Röyaya, həm də insanlara ötür. Oyan Tima, oyan, Röya gəlir. Sevirəm səni. Mən də çox sağ Teymur, olun. duruşunu pozma. Biz hamınızı sevirik Teymur, sizi də. Hələlik kulisə, birazdan Çox sağ olun. görüşürük.